Daxili İşlər Nazirliyi vətəndaşlara növbəti dəfə müraciət edib. Əziz həmvətənlər, belə bir sevinçli, fərəhli gündə onu da unutmamalıyıq ki, ölkəmizdəki hərbi vəziyyətlə əlaqədar hər gün saat 21-dən, ertəsi gün saat 6-ya dək komendant saatı tətbiq edilir. Vətəndaşlardan xahiş edirik ki, gedəcəkləri ünvana dək olan məsafəni nəzərə alaraq komendant saatının başlanmasına dək, yəni saat 21-ə dək küçədəki hərəkətlərini başa çatdıraraq yaşadıqları ünvanlara qayıtsınlar. Eləcə də komendant saatı dövründə xüsusi icazəsi və şəxsiyyəti təsdiq edən sənəd olmadan hər kəsdən küçələrə və digər ictimai yerlərə çıxmamaqları xahiş olunur.